Bakıda fəaliyyət göstərən marşrut avtobuslarından yalnız 61, 65 və 88 saylı marşrut xəttinin bəzi avtobuslarında kondisioner işləyir. Adları kölgədə qalan digər marşrut xəttlərindəki avtobuslarsa heç də kölgədə qalmır. Qızmar günün altında hərəkət edən və salonları istixananı xatırladan avtobuslardan əziyyət çəkənlərsə sadə vətəndaşlardır. İctimai nəqliyyatdan gündəli istifadə edən sakinlər sərinlətmə sisteminin olmamasından şikayətlənirlər. Xüsusən yay aylarında sıxlıq, can sıxıcı havanın olduğunu deyən sərnişinlər kondisionerli nəqliyyat istəyirlər. Avtobusda kondisioner var idi, yoxsa? Yox. Yox, istəyərdiniz olsun. Olsa yaxşı olar da. İşte olur, cəmat nervinli olur, hirslənir. Kondisioner olanda əlbəttə əl olur. Metroda da sıxlıq olanda çətin olur. Bu adam var, ürəyi ağrıyır, ürəyi zəifdir, ümumiyyəti zəifdir, onda biraz pis olur onlar. Yani kondisioner olsa daha yaxşı olar. 61-də, 65-də var yeni avtobuslarda, ama köhnə avtobuslarda yoxdur. İnsan sıxlığı olur. Hərə bir nəfəs alanda birinin ətri, birinin üzrəm tərinə qarışır. Belə, yəni bir adam öskürür, biri yəni nəfəs almaq olmuyor. Yəni, bu baxımdan problem yaranır. Yəni, bəllidir, yəni yay aylarıdır. Amma heç kim zəmanət verə bilməz ki, avtobusa 10 nəfər minəcək, 100 nəfər minəcək. Avtobusda biraz dolanda artıq mümkün olmur nəfəs almaq. Yayda xüsusilə çox pis olur. Hava çox isti olduğuna görə tərliyir. Həm iyi, həm də ki, ümumiyyət bahası olur da yəni. Əgər adam çox olduqca daha da rahat olur insan. Kondisioner avtobusa təbii ki, istəyərdim çox olsun. Yəni, qoxu olur avtobusda. Çox həm də isti olur, əlbəttə ki. Yəni, kondisionerin olması mütləq. Mindiyiz avtobusda kondisioner var idi, yoxsa? Sərnişinləri düşündürən suallardan biri də 1-ci Avropa oyunları ərəfəsində Bakıya gətirilən 300 ədəd Iveco markalı avtobusun sonrakı taleyidir. İyunun əvvəlində Nəqliyyat Nazirliyinin sözcüsü Namiq Həsənov həmin avtobusların sonradan sərnişinlərə xidmət edəcəyini demişdi. Verilən vəddən 2 aya yaxın vaxt keçsə də, hələ də küçələrdə bu kondisionerli avtobuslara rast gəlinmir. Təəssüf ki, cəhdlərimizə baxmayaraq Nəqliyyat Nazirliyinin sözcüsü onu ünvanlanmış sualımızı cavablandırmaq istəmir. Oxşar vəziyyət metroda da müşahidə olunur. Bakı metrosunda qatarların əksəriyyəti köhnə olduğundan vaqonlarda kondisioner yoxdur. Yeni gətirilən kondisionerli qatarlar isə azlıq təşkil edir. Bir müddət əvvəl bir qrup gənc Facebookda metroda kondisioner quraşdırılsın tələbi ilə aksiya başlatmışdı. Bu addıma cavab olaraq metropoliten rəsmisi köhnə qatarlara kondisioner quraşdırmağı mümkünsüzlüyünü qeyd etmiş və gələcəkdə yeni qatarların gətiriləcəyini vəd vermişdi.